birinci sualımız belədir. Məidə 60-cı ayəni təfsir edərdiniz hocam. Estağfirullah. Qul hel unebbi'ukum bi şerrin min zalika mathubatan indallah. Men la'anahu Allahu wa adiba alayhi wa ja'ala minhumul qiradata wal khanazila wa abada at-taghut. Ulaika şerrun makanan wa adallu an sabais sabil. Her halde bu sualı yazan kardeşimiz bu tağut sözüne tağut sözüne türkler demiş takılıp tağut sözünü bir teferli tutup bu tağutun mənasını soruşmaq istəyir. 100% belə düşünürəm. Yəni, zənnimdə xəta edirəmsə, sual yazan qardaşımız qeyd eləsin, desin ki, onu nəzərdə tutub yazmamışam sualı. Çünki bu tağut məsələsini gündəmdə saxlayanlar var. Tağutun mənasını vermişəm. Tağut Allah subhanahu wa ta'aladan başqa ibadət edilən hər şey. Ümumi adlı tağut. Və buna şeytan da deyilir, yəni şeytan da tağutdandır. Təbii şeytana ibadət eləyənlər də var. Bu da tağutun bir növ, biridir. Yəni şeytan da tağutdan bir növdür, cinsdir. O ki, qaldı ayənin təfsirinə, Allah subhanahu ta'ala yuxarı ayədə buyurur. Qul yə əhləl kitəbi həl tənqimunə minnə illə ən əmənnə billə və mə unzilə iləynə və mə unzilə min qablu və ənnə əqsərə kum fəsibun. De ki, ey kitab əhli. De ki, ey kitab əhli. Həl tənqimunə minnə illə ən əmənnə billə. Biz Allaha iman etdiyimizə görə mi bizdən intiqam alırsınız? Yəni, bizə qarşı bu cür davranırsınız. Və mə uzilə iləyinə, və mə uzilə min qablu, və ənnə əksərəkum fasiqun. Bizim üzərimizə inə, nazil olan və sizə nazil olan, hər ikisində deyilir, nədir? Və ənnə əksərəkum fasiqun. Hamınız fasiqsiniz. Özünüz fasiq olduğunuz halda, biz Allaha iman etdiyimizə görə bizdən intiqam mı alırsınız? Biz sizin dininizə gəlmədik deyə, biz sizin dininizə yönəlmirik deyə, biz sizin dininizi yaşamırıq deyə bizdən intiqam mı alırsınız? Sonra deyir, Qul həl unəbbikum bi şərrin min zəlikum məsubətən indallah. Allahın nəzərində bundan da daha şərli bir qarşılıq olan əməlimizi deyəkmi? Mən lə'anəhullah. Allahın lənətlədikləri və qadibə aleyhi və qəzəblər onların üzərində qəzəbə gəldiyi və cəanə minhumul qiradatə bəl xənəzi donuza və meyvuna çevirdikləri və abədə tağut və tağuta ibadət eləyənlər. Hamısı bu, bən İsrailə, yəni bən İsraildən, yəni yoldan çıxan Musa aleyhissalamın şəriyyətinə itaat eləməyir, Musa aleyhissalamın şəriyyətindən çıxıb öz bildikləri kimi ibadət, yəni öz nəfslərinə, tağuta ibadət eləyənləri nəzərdə tutur. Uləyəkə şərrun məkənən, onların məkəni daha şərlidir. Və adalən savay səbil və onların yolu daha azqınlıqdır, yəni doğru yoldan daha çıxmışdılar, daha uzaqdılar. Ayət-i kərmənin ümumi təfsiri budur. Yəni, Allahın lənət elədikləri, məlum. Qadəbi aleyhi, qəzəbə düşar olunlar, məlum. Donuzdan meymuna çevrilənlər, məlum. Tağuta ibadət eləyənlər, məlum. Bunlar haqqında bunu dəvləyirik qısa şəkildə. Amma bu sualı yazan qardaşımız əgər tağut sözünə ilişib qalıbsa, tağut sözündən qopa bilmirsə, tağut sözü daima onun beynini qurcalayırsa, yaxı qardaşım, tağut dediyimiz Allahdan başqasına ibadət olunan, yəni Allahdan başqa ibadət edilən hər şey tağutdur. Qayıt, özünə qəlbinə qayıt. Gör, Allahdan başqa bir şeyə ibadət edirsən. Yəni, Allahı, subhanə və taala, Allaha ibadəti, Allaha qulluğu və başqa bir şeyi tərəzinin kəfəsinə qoy. Yəni, gör, hasını seçəcəksən. Seçiminə bax, ona görə də əyanı dəncalıyla. Yox, əgər Allahın, yəni, filan şeyə görə mən Allahın dediyindən təviz verirəm, geri adım atavaram, hə, o zaman işim təhlükədədir. Tağut məsələsi budur. O ki, qaldı, tağutun o cəmiyyətdə davamlı olaraq istisaxlanıb, yəni davamlı olaraq
yani belə deyək, danışılması, üzərdə saxlanılması, qayıdıb-qayıdıb bir də cəmiyyətə çıxardılması falan tövsiyə edirəm ki, bu kimi məsələlərin də arxasınca getməyəsiniz.